Azərbaycan ordusu Ermənistanın hər hansı dövlətin suverenliyimizə, ərazi bütövlüyümüzə qarşı hər hansı təhdidinə qətiyyətlə cavab verməyə hər an hazırdır. Hürriyet TV'nin xəbərinə görə bunu Müdafiə Nazirliyinin hərbi hissə komandirinin ideoloji iş və mənəvi psixoloji təminat üzrə müavini Balkovnik Eşad Əbilov Sosial Tədqiqatlar Mərkəzinin təşkilatçılığı ilə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda keçirilən konferansda deyib. Hər kəs bilsin ki, dəmir yumruq yerindədir. Ərazilərimizdə yaşayan ermənilər də əgər Azərbaycan dövlətinin vətəndaşlığını qəbul edib, yaşamaq istəyirlərsə, bundan sonra hər hansı təxribat törətməsinlər, bizi əsəbləşdirməsinlər. Əgər belə hal olacaqsa, Azərbaycan ordusunun qətiyyətli reaksiyasını görəcəklər, Polkovnik vurğulayıb. Oktyabrın 9-u akşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Zağalı, İstisu, Yuxarı Şorca və Cil yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Əli Bayramlı, İstisu və Zeylik, Gedəbəy rayonunun Nova İvanovka yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplatıcı silahlardan istifadə etməklə atəşə tutub. Bu barədə Hürriyet TV Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Ukrayna-Rusiya sərhədində azərbaycanlıların olduğu avtobus atəşə məruz qalıb. Hürriyet TV xəbər verir ki, bu barədə vəkil Agil Layic öz Facebook hesabında paylaşım edib. O bildirib ki, içərisində çoxsaylı sərnişinlərin olduğu avtobus Kherson istiqamətində vurulub. Atəşin Rusiya silahlı qüvvələri mənsubları tərəfindən açıldığı qeyd edilib. Hadisə nəticəsində avtobusdakı şəxslərin həlak olduğu bildirilib. Onların 4-ü Zərdab rayonunun Məmməd Qasımlı kənd sakinləridir. Məlumata görə Rusiya-Ukrayna sərhəddindən qarşı tərəfə keçmək istəyən şəxslər Rusiyadakı qismən səfərbərliklə əlaqədar bu ölkəni tərk etmək niyyətində olublar. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.